ne üçün bu baş verir? Yani belə şəxsin ümumiyyətlə cəmiyyətdə olması, azadlıqda olması bu cəmiyyət üçün təhlükəlidir, təhdiddir və bunun səbəbləri tərəfimizdən çox ciddi araşdırılacaq və hesab edirəm ki, bununla bağlı biz adiyyəti qurumlar qarşısında təklifler hazırlayacaq. Çünki biz burada artıq mənim gördüyüm, indidən hiss etdiyim odur ki, burada müəyyən boşluqlar olubdur. Əhməd Əhmədovun silsilə qətillər törədərək 5 doğma ailə üzvünü amansızlıqla öldürməsinə Baş Prokuror Kamran Əliyevin münasibəti əslində insanlar arasında cavabsız qalan sualların əks sədasıdır. Hazırda qan donduran hadisənin təfərrüatları hüquq mühafizə orqanları tərəfindən araşdırılır. Digər tərəfdən bir ailənin məhv olmasının rezonansa səbəb olması, müzakirə olunması qaçınılmazdır. Cinayetkarın psixoloji problemleri olduğu halda avtomobil idarə etməsi, üstəlik taksi fəaliyyəti ilə məşğul olduğuna dair iddialar cəmiyyətdə qorxu yaradır. Yaxın vaxtlarda paytaxtda avtomobil və piyadaların intensiv hərəkət etdiyi mərkəzi küçələrdə narkotik maddələrin təsiri altında avtomobil idarə edən şəxsin ondan çox nəqliyyat vasitəsinə ziyan vurmasını, piyadaların həyatını təhlükəyə atmasını xəbər vermişdik. Elə ya da belə, hər iki halda özündə olmayan, qeyri-ixtiyari hərəkətlər etmək, xoliqanlıq, cinayət əməlləri törətmək kimi ehtimalı olan fərqli insanlar sükan arxasında olub. Anlaqsız, eyni zamanda təhlükəli şəxsin müalicə mərkəzində yox, aramızda gəzməyi özü də başdan ayağa müəmmadır. Bu barədə söhbət apardığımız Sosial Tədqiqatlar Mərkəzinin icraçı direktoru Vəkil Sahib Məmmədov təəssüf hissi ilə bildirdi ki, belə faciəvi hadisələr dünyanın bir çox inkişaf etmiş ölkələrində də yaşanır. Onun sözlərinə görə məqsədli terror aktları istisna olmaqla belə kütləvi qətillər çox vaxt kumulyativ aqressiyanın, psixoloji pozuntuların acı nəticəsidir. Götürək Norveç kimi bir firavan ölkədə Utoya adasında törədilən o qəddar cinayət 81 nəfəri bir Breivik adlı bir şəxs getdi. Heç bir belə ciddi motiv səbəb gətirmədən hansısa bir faşist şüarları irəli sürərək məhv elədi. Cinayət əməlini törətməyə təhrik edən səbəblər nə idi? Yəni onların da səbəblərində arxasında adicə elementar bir şeylər durursa, artıq o şəxs bəli əlbəttə xüsusi nəzarətdə olmalı idi. Şəxs barədə hələ bizə məlum olmayıb, ekspertizalar açıqlanmayıb, onun psixoloji durumu necədir? Ona görə də biz biraz zamanı da qabaqlaya bilmərik, amma baş verən halda əlbəttə burada təbii ki, həm qanunvericilikdə boşluqlar ola bilər, hansısa məmur düzgün vəzifəsini icra etməyib. Psixiatrik müalicə ilə bağlı bizdə islahatlara ehtiyac var əlbəttə. Müəyyən islahatlar aparılmalıdır. O deyək ki, müalicə yerlərində nəzərə alaq ki, bu azadlıqdan məhrum etmə yeri kimi təsnifləşdirilir. Orada müvafiq tədbirlər görülməlidir. Müalicə prosesi də bir şəffaflıq olmalıdır, ora ictimaiyyətin çıxışı olmalıdır və s. belə ictimai nəzarət funksiyaları təmin olunmalıdır. Bütün o psixoloji pozuntuları olan şəxslər elə bu demək deyil ki, məcburi müalicəyə cəlb olunurlar və bütün ömürlərini orada keçirdilər. Müalicə davam etməliydimi? Bəlkə süni səbəblərdən onu valideynlərin hansısa bir təhriki ilə, xahişi ilə buraxılıb. Bunlar araşdırılmalıdır. Xüsusilə sosial şəbəkə platformaları vasitəsilə hadisə ilə bağlı görüntülər, əsaslı əsassız xəbərlərin işıq sürəti ilə yayılması etik olmamaqla yanaşı insanlar arasında qorxuya, narahatlığa səbəb olur. Sahib Məmmədov sırf gündəmi məşğul etmək məqsədi ilə belə həssas mövzuları tirajlamağı doğru hesab etmir. Onun əvvəlki törətdiyi əməl var deyilənlərə görə. Hə, o əməl artıq onun riskli bir insan olmasını xarakterizə edirdi. Ağır xəsarət yetirilmə halı olmasına baxmayaraq o cinayət təqibindən yayına bilib. Bu yalnız o halda ola bilir ki, yəni o şəxs ailələr barışsın. Hər halda belə hal baş verəndə buna aidiyyatı olan bütün orqanlar, az yaşlılar da belə cinayət törədə bilirlər, məktəblərdə də kompleks tədbirlər görməlidir, təhsil öz işini görməlidir. Hüquq mühafizə orqanları baxmalıdır qanunvericiliyə ki, burada hansı boşluqlar olub, onlar tərəfindən o qanunvericilikdə onu təkmilləşdirməlidir. Səhiyyə sistemi öz araşdırmalıdır ki, belə psixoloji pozuntuları olan şəxslərlə daha necə davranmalıdır, onlara üzərində nəzarət sistemi necə təmin olunmalıdır. Cəmiyyətdə hələ bir belə hadisələrlə bağlı konkret fikir formalaşmayıb. Bəzən də sosial şəbəkələr, bəzən də bu populyar olmayan media orqanları bu məsələdə bir istifadə etmək istəyirlər. O kimsə o qəddar cinayətin görüntülərini yayır, hansı ki bu etik baxımdan çox ciddi bir pozuntudur. Bunu etməklə əslində cəmiyyətdə bir qədər də yanlış fikirlər formalaşdırırlar. Bunlar şəksiz ki olmamalıdır, təəssüf.
Xatırladaq ki, fevralın 13-də saat 16:30 radələrində paytaxtın Xətai rayonunda 1999-cu il təvəllüdlü Əhməd Əhmədov öz atası Mehman Əhmədovu, anası Pikə Əhmədovanı, qardaşı Məhəmməd Əhmədovu, bacısı Elmira Əhmədovanı və onun az yaşlı qızını kəsici alətlə qətlə yetirib. Hadisə ilə bağlı araşdırmalar davam etdirilir. Hər halda aparılan istintaq başa çatdıqdan sonra cavabsız qalan bir çox sual öz cavabını tapacaq.